Azərbaycanın indiki məqamda belə bir mütəbər tədbirə dəvət olunması istər-istəməz müxtəlif suallar doğurur, yaxşı suallar doğurur və o suallara biz özümüz cavab verə bilərik. Deməli, sən güclüsənsə, nəticədə gücünlə öz haqqını, hüququnu bərqərar eləyirsənsə, səninlə hesablaşacaqlar, hesablaşırlar. Bu da onun bir sübutu kimi qiymətləndirilə bilər, amma daha başqa dərin məqamlar da var. Təsəvvür edin ki, dünyanın ən böyük 20 ölkəsinin toplaşdığı o kluba, G20 klubuna, o tədbirə Azərbaycana da, ilk dəfə Azərbaycana da bu kiçik, amma səssiz sədası böyük Azərbaycana da dəvət ediblər. Azərbaycan Romada keçiriləcək G20-nin zirvə görüşünə dəvət edilib. Ölkəmizdən ziyadə tədbirə BMT, Avropa İttifaqı, əsas beynəlxalq maliyyə təsisatları da dəvət alıb. Dünya əhalisinin 60%-ni əhatə edən G20 qrupunun iclası cari ildə Azərbaycanla normal iqtisadi əlaqəsi olan İtaliyanın sədrliyi ilə keçiriləcək. Bu baxımdan Azərbaycanın görüşdə iştirakı və müzakirələrə qoşulmasının iqtisadiyyatımıza böyük təsir olacağı gözlənilir. Nəzərə almaq lazımdır ki, dünyanın iqtisadi mənzərəsinin formalaşmasında böyük 20-liyin kifayət qədər təsiri vardır. Azərbaycan da müasir beynəlxalq münasibətlər sistemində, əməkdaşlıq sistemində kifayət qədər təsirli yerə və rola malikdir. Ən vacib məqam isə ondan ibarətdir ki, Cənubi Qafqaz regionunun iqtisadi mənzərəsini formalaşdıran ölkə də məhz Azərbaycandır. Millət vəkilinin sözlərinə görə Azərbaycanın bölgədə iqtisadi baxımdan qabaqcıl ölkə olması, bu səbəbdən dünya ölkələrinin Cənubi Qafqazda maraqlı olması görüşə dəvət almağımızın əsas səbəbidir. Dünya ölkələrinin Cənubi Qafqaz regionunda kifayət qədər ciddi həm də iqtisadi maraqları mövcuddur. Bu baxımdan mən hesab edirəm ki, Azərbaycanın böyük 20-liyin toplantısına dəvət alması hər şeydən öncə Azərbaycanın yüksək iqtisadi potensialının mövcudluğuna dəlalət edir və bu potensialının tərəfdaş ölkələr tərəfindən görüldüyünün göstəricisidir. Beynəlxalq münasibətlərin təhlili mərkəzinin idarə heyətinin sədri Fərid Şəfiyev isə hesab edir ki, dəvəti təkcə Azərbaycanın iqtisadi inkişafına bağlamaq doğru olmaz. Azərbaycanın bu işə cəlb olunması və gələcəkdə əməkdaşlığı təkcə Azərbaycanın və onun iqtisadiyyatının güclənməsi ilə bağlı deyil. Burada mən hesab edirəm ki, Azərbaycanın 2-ci Qarabağ müharibəsində qələbəsi də çox böyük rol oynayır. Ekspertlər Azərbaycanı, ingiliscə buna deyirlər middle power, orta güc hesab edirlər. Görüşdən sonra Azərbaycanın iqtisadi əməkdaşlığının genişlənməsi istiqamətində yeni imkanlar yaranacaq. Ekspertlər düşünür ki, Azərbaycan əzəli torpaqlarına yenidən qovuşduğundan bu fürsəti maksimum dərəcədə qiymətləndirəcək. Kamal Hüseynli, İbrahim Orucov, Space. Təsəvvür edin, Almanya, Britaniya, onu sən ancaq hələ Avropa qitəsindən danışıram, Fransa kimi böyük dövlətlərin, yəni ənənəvi mövcudluğu olan dövlətlərin yanında Azərbaycanı orta güc kimi qəbul edirlər və bunda son ən yaxın tariximiz böyük rol oynayıb, 44 günlük o vətən müharibəsi və nailiyyətlərimiz saymaqla bitmir, kimsə çıxır deyir ki, Azərbaycan burada qələbə qazandı, Türkiyə böyük nailiyyətlər əldə etdi, amma Rusiya gəldi bunu oğurladı. Yəni bu insanlar hələ də ənənəvi o yanaşmalarla, tezislərlə məsələlərə izah vermək istəyirlər. Yəni, nə dərəcədə primitivlikdir? Yəni, sən o böyük gücləri, qlobal gücləri öz marağın çərçivəsində burada uzlaşdırırsan, qazan-qazan vəziyyəti yaradırsan və bunun yaranması üçün o böyük gücləri uzlaşdırıb öz xeyrinə bu prosesdə bir enerji sərf edən o generatora çevirirsən, gəlib burada kimsə çıxıb sənin uğurlarının üzərinə yəni kölgə salmağa çalışır. Yəni başqa necə ifadə edeyim bu uğursuzluqları və bu uğursuz insanların bu demagogiyasını.